Xəbərdarlıq. Bölgəni 2-ci Çernobıl fəlakəti gözləyir. Ermənistandakı atom elektrik stansiyası hər an partlaya bilər. Bu partlayış nəinki Ermənistan, hətta Türkiyə və Azərbaycan üçün də dağıdıcı nəticələrə gətirib çıxara bilər. Siz Tovuz Xəbər YouTube kanalındasınız. Diqqətiniz bizdə olsun. Ermənistanın Metsamur şəhərində yerləşən atom elektrik stansiyasının ciddi təhlükə mənbəyi olması yenidən aktual mövzuya çevrilib. Bu stansiya tezliklə bağlanmalı və təhlükəsiz şəkildə istismardan çıxarılmalıdır. Mütəxəssislər bildirir ki, köhnə və zəruri təhlükəsizlik tələblərinə cavab verməyən Metsamur atom elektrik stansiyası regional fəlakət mənbəyidir. Bu stansiyada hər hansı ciddi qəza baş verəcəyi təqdirdə region dövlətlərinin əhalisinin, təbiətinin və iqtisadiyyatının ciddi zərər görməsi qaçılmazdır. Ermənistan isə bütün çağırışları, xəbərdarlıqları qulaq ardına vurur. Onlar stansiyanın fəaliyyətini dayandırmaq əvəzinə onun istifadə müddətini 2026-cı ilə kimi uzatmaq barədə qərar qəbul edib. Halbuki Metsamur atom elektrik stansiyası köhnə istifadə müddəti bitmiş avadanlıqla təchiz edilib. Metsamur atom elektrik stansiyası 11 ballıq zəlzələ riski olan zonada yerləşir. Onun ətrafında viş tektonik qırılma mövcuddur ki, onlardan da biri stansiyadan cəmi 500 metr aralıda yerləşir. ...1988-ci ildə baş vermiş zəlzələ bu stansiyanın fəaliyyətinin region üçün böyük təhlükə yaratdığını əyani şəkildə təsdiq edir. Hətta bir neçə erməni mütəxəssislər də dəfələrlə bəyan ediblər ki, Metsamur atom elektrik stansiyası hər an Ermənistanı və ətraf ölkələri fəlakətlə üz-üzə qoya bilər. Bu stansiya Azərbaycan və Gürcüstan sərhədlərindən 120 km, İran sərhədindən 60 km, Türkiyə sərhədindən 16 km aralıda yerləşir. Qəza nəticəsində radioaktiv tullantıların və digər fəsadların Rusiya, Orta Asiya, Xəzər və Qara Dəniz hövzəsi ölkələrinin əhalisi üçün də böyük təhlükə yaradacağı şübhəsizdir. Türkiyədə mütəxəssislər Metsamur atom elektrik stansiyasının bilavasitə tektonik qırılma xəttində yerləşməsinə diqqət çəkirlər. Bu, bütün region üçün böyük təhlükə yaradır. Yeraltı təkanlar nəticəsində stansiya dağılarsa, qurbanların sayı zəlzələnin özü ilə müqayisədə dəhşətli dərəcədə çox olacaq. Metsamur atom elektrik stansiyası saatlı bomba kimidir, istənilən an partlaya bilər. Bu da Ermənistan, Gürcüstan, İran və Azərbaycan üçün dağıdıcı nəticələrə gətirib çıxara bilər. 6-7-8 bal gücündə yeraltı təkanlar olarsa, regionda bu stansiyanın qəzası nəticəsində çoxsaylı tələfat qaçılmazdır. Məhz bu səbəbdən Avropa İttifaqı bu stansiyanı dünyadakı atom elektrik stansiyaları arasında ən təhlükəli stansiya adlandırıb. Bildirək ki, Metsamur atom elektrik stansiyası köhnə sovet texnologiyaları əsasında tikilib. 1988-ci ildə 6,9 bal gücündə zəlzələ ilə əlaqədar zədələnib, yaranan çatlardan radiasiya yayılıb. Daha sonra stansiya bağlanıb və aparılan təmir işlərindən sonra 1995-ci ildə yenidən açılıb. Stansiya ilə bağlı məsələni bir müddət öncə Azərbaycan və Türkiyə birlikdə Avropa Şurasında qaldırmışdı. Əslində, Azərbaycan illərdə Metsamur atom elektrik stansiyasının təhlükəsi ilə bağlı dünyaya xəbərdarlıq edir. Hətta 2016-cı ildə geniş miqyaslı stop Metsamur kampaniyası başlamışdı. Stansiyanın bağlanması ilə bağlı imza toplama kampaniyası həyata keçirilmişdi. Metsamur atom elektrik stansiyasının bağlanması ilə bağlı Azərbaycanın gördüyü işlərin müəyyən mənada səmərəsi də oldu. Artıq son zamanlar təhlükəni hiss edən qonşu ölkələr və digər dünya dövlətləri tərəfindən Ermənistana təzyiqlər edilir.
Hatta ekspertler de hesab edirlər ki, Azərbaycan, Türkiyə, Gürcüstan və digər ətraf ölkələr bu stansiya ilə bağlı fəaliyyətlərini birləşdirib vahid mövqedən çıxış etsələr, təhlükə mənbəyinin bağlanmasına nail ola bilərlər. Bu tipli təhlükə dünyanın heç yerində demək olar ki, yoxdur. Çernobıl Atom Elektrik Stansiyası da Ermənistandakı kimi idi. Onun tətbiq edilməsini qadağan etdilər. Ermənistanda baş verən zəlzələdən Atom Elektrik Stansiyası ciddi xəsarət alıb. Düzdür, onun çatlaq və digər yerlərinin kosmetik təmirlə üstbaşını örtdülər. Hətta bu zəlzələnin törətdiyi fəsadlar bugünə qədər də qalmaqdadır. Rusiya orada müəyyən qədər təmir işləri apardı. Amma qoyulan 10 il müddət çoxdan bitib. Bu stansiyaya nəzarət edən Beynəlxalq Atom Enerjisindən İstifadə Agentliyidir. Azərbaycan artıq bir neçə ildir ki, ora müraciət edir. Bu cür müraciətləri bütün region ölkələri həm ayrı-ayrılıqda, həm də birgə etsələr Beynəlxalq Atom Enerjisindən İstifadə Agentliyi Metsamorda ciddi yoxlama aparar. Yoxlamanın nəticəsi isə stansiyanın bağlanması ilə nəticələnər. Bugünlük bizdən bu qədər. Bu cür videolar üçün videomuzu bəyənməyi, paylaşmağı və Tovuz Xəbər YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarda görüşənə dək. Hələlik!